sabahınız xeyir olsun, əziz izləyicilərimiz. Bugün yenə bir qonağımız var. Qonağımızla səmimi söhbətimiz olacaq. Sinan, sabahın xeyir, necəsən? Hər vaxtınız xeyir. Mən də sizi salamlayıram. Bizə baxan tamaşaçıları salamlayıram. Dedik, səni otlardan ayırmayaq. Ona görə bugün müsahibəmizi belə almaq istədik. Tanıyaq Ruslanı, yaxından tanıyaq. Ruslan kimdir, nə sevir, nə sevmir, xarakteri necədir? 1987-ci ildə Bakıda doğulmuşam. Və deyərdim ki, yəni ki, ailədə 5 nəfərik və məndən böyük 2 qardaşım var, hər ikisi ailəlidirlər. Anam müəllimə idi, atam isə bizneslə məşğul olur. Və deyərdim ki, savadlı bir ailədə böyümüşəm və valideynlərimin tərbiyəsi ilə deyərdim ki, həyatda bir çox şey qazanmışam. Anam daha çox istəyir ki, mən musiqiçi olum. Hətta mənə istəyirlər musiqi məktəbinə yazdırsınlar. Amma böyük qardaşım Sərxan ki, evdən gizli olaraq mənə futbola yazırdı. Bir müddət evdəkilər bilmirdilər mən futbolla məşğul olan. Və anam valideyn iclasa gələndə orada ki, müəllim soruşanda ki, Ruslanın valideyni kimdir? Anam bildirəndə ki, mənəm və müəllimə soruşub ki, Ruslan artıq 10 günə yaxın ki, dərsə gəlmir. Mən də həmin 10 gün müddətində səhər saat 9-da məşqin başladığına görə və birinci növbədə oxuduğum üçün səhər dərsdən qaçırdım. Dərs vaxtı bitənə kimi ancaq stadionda olurdum və 12-yə qalmış evə qayıdırdım. Evdəkilər elə bir şey futboldayım, dərsdəyəm. Amma valideyn izləsində artıq bildilər ki, mən sırf yəni ki, futbolu sevirəm. Ondan sonra ailəmdə dərs olmağa başladı. Mən ilk elə futbola ilk addımlarımı nefisə atmışam. 17 yaşımda peşəkar müqavilə bağladım və 7 il bu klubun şərəfini qorudum. Amma ondan sonra əzəli rəqib Xəzər Lənkəran transfer oldum və böyük bir yəni ki, səşkil yaratdı ölkədə futbol yəni ki, ictimaiyyətində. Amma Xəzər Lənkəranda çox da çıxış eləmədim. 6 ay çıxış eləyəndən sonra Rubin Kazan klubuna transfer edim, Rusiyada oynamağa başladım. Və ondan sonra qayıtdım Qəbələ, 2 il Qəbələdə çıxış elədim. Və son 6 ay Interdə oynadım. Artıq bu mövsümdən, yanvar ayından yenidən öz doğma komandamı qayıtmışam. Aradakı futbola başlamışım. Hal-hazırda Nefisdə oynayıram və fəxr edirəm ki, bu klubun futbolçusuyam. Hər zaman mən ki, real azarkeş olmuşam. Uşaqlıqdan ki, bu kluba böyük bir simpatiyam olub və indinin özündə də sırf olaraq real azarkeşəm. Və hətta imkanım da olub, bir neçə fərq realın oyunu stadiondan izləmişəm. İstədiyin komanda? Əlbəttə, düzdür. Reallıq olaraq qalır hər zaman. Uşaqlıqdan hər zaman arzum olub Real Madriddə. Artıq yaş da o yaş deyil. 20 yaşım olsaydı bəlkə fikirləşərdim ki, ola bilər. Amma artıq 30-a gedirəm. Amma yenə də ki, hər şey Allahın əlindədir. Mən çox bəyəndiyim futbolçu, düzdür. Hər kəs Ronaldo deyir. Yəni ki, Ronaldo Messi, dünyada Ronaldo Messi söhbət gedir. Amma mən daha çox Ronaldo üstünə verəm. Çünki Ronaldo nəyə görə? Çünki həm bir insan kimi, həm bir idmançı kimi çox zəhmətkeşdir. Amma Messi də böyük bir talant və stilda tutar. Həm oyununla, həm insanlığınla, həm xarizmasıyla mən daha çox yəni ki, Ronaldo üstünü verəm. Real Madrid Manchester United oynayırdı. Mən də həmin oyunu Santiago Bernabeu-da stadiondan canlı izləyirdim. Oyun qutardı. Oyun qutarandan sonra məni dəvət elədilər hansı ki futbolçular oradan çıxır. Həmin öndə də Ronaldo gol vurdu və mən futbolçular hamısı çıxırdı. Bütün futbolçular vardı, dünya ulduzları.
Mən ancaq gözlədim ki, Jose Mourinho baş məşqçi idi, bir də Ronaldo idi oyunda. İstədim ki, ancaq o ikisinə şəkil çəkdirim. Bəxtindən o ikisi həmin o çıxışdan yox, arka qapıdan çıxdılar və mən artıq çıxanda onların maşını, yəni ki, stadion tərk elədiyini gördüm. Yəni ki, o cəhətdən yəni ki, peşman, amma Ronaldo ilə istəyərdim ki, belə şəkil çəkdirmək istəyirdim. Neçə ildə evlisən? Dekabr ayında evlənmişəm. Sevib evlənmişsən? Yox, sevib evlənməmişəm. Ailəmin yəni ki, məsləhətinlə evlənmişəm və şükürlər olsun, hər şey yaxşıdır və sevindirəm ki, ailəm mənə bir belə, yəni ki, üzr istəyirəm, belə bir həyat yoldaşı tapdı. Qardaşımın oğlu da futbol oynayır, onda da o istedad var. Məncə, inşallah ki, bizim də övladımız olsa, mən də istəyirəm ki, futbolçu olsun. Övladın sənin kimi dərsdən qaçsa necə ilər? Düzdür, o əvvəlki vaxtdan indiki vaxt arasında çox böyük bir fərq var. Çünki indi artıq uşaqlar nə istəyirlər, valideynlər o, həmin an uşağın yəni ki, o istəyini həyata keçirmək istəyir. Amma bizim vaxtımızda elə deyildi. Bizim vaxtımızda daha çətin idi hər şey. İstəyirəm övladımı çətinliklə şeydə böyüdüm ki, çünki hər şey, hər istədiyinə yox demək, hər istədiyinə hə demək məncə yaxşı hal deyil. Niyə üzüyü taxmırsan? Üzüyü biz futbol oynadıqda, məşqdə zadda o icazə vermirlər də, ümumiyyətlə oyunda zadda. Kişilərdə bəhanə də. Yox, yox, ümumiyyətlə yox, vallahi yox, çünki İdmanda, futbolda olmaz. Hakimlər icazə vermir ki, bu yəni ki, qaçan vaxtı ya nəsə hansı bir hərəkət vaxtı rəqibə yəni ki, indi ki qaçmırsan. Prozo yaddan çıxır da indi məşqə çıxıram, məşqdən gəlirəm. Üzü dəqiqədə bir çıxar, sal, bəlkə itməkdənsə bu evdə qalsın. Yoldaşın nə demir, niyə taxmırsan? Yox, məncə əsas arada olan hörmətdir. O yəni o üzün heç bir ona aid deyil. İnsansan. Əlbəttə çox qısqancam. Nəyə qısqanırsan? Mən ən çox yəni ki, mənim olan mənim olmalıdır. Yəni ki, mən belə fikirləşirəm. Mənə aid olmalıdır. Yoldaşının yanında gözəl xanım görüncə baxmısan? Baxmaq elədir ki, bir dəfə normal baxa bilərsən. Amma hər dəfə yəni ki, zillənib kimsə yanında yer bir xanım varsa, məncə tək mən yox, ümumiyyətlə heç bir kişi yaraşmıyor bir hərəkəti yanındakı xanımın. Yanında olalı hansısa bir xanıma baxsın. Mən bir dəfə normal baxa bilərsin, amma artıq dayanmadan baxmaq yanındakı xanıma ən böyük hörmətsizlikdir. Bir dəfə baxırsan, bir dəfə baxırsam, çünki artıq mənim yanımda xanım varsa, ya kim varsa... Xanım olmasa baxırsan. Yəni ki, belə də deyim, durub cəmaatın gözünün içində belə zilləyib baxmıram. Bir dəfə normal baxaram. Baxmaq xəyanət sayılır. Baxmaq yox, xəyanət sayılmır. Xəyanət sayılmır, göz xəyanəti sayılır. Göz xəyanəti... Yox, məncə baxmaq... Mən yəni ki, mən sırf onunla əlaqələndirməyəm ki, baxmaq xəyanət sayılmır. Kişilər ki, kişi mənim nənəmin rəhmətli bir sözü var ki, kişi evdən çıxdısa azaddır. Amma ki, məncə ən əsası insanın öz vicdanı olmalıdır. Keçmişdə ola bilər nələrsə olub, amma ki, yaş artdıqca baxırsan ki, keçən il fikirləşdiyin düşüncələrlə bu il fikirləşdiyin yəni ki, fikirlərin tamam başqadır. Amma ildənlə də fikrin yəni ki, həyata baxışın tamam başqa cür dəyişir. Ona görə hər ildənlə də baxırsan ki, yəni keçmişdə elədiyin səhvlər bir adama görə gülməli gəlir. İlk sevgin neçə yaşda olub? İlk sevdiyim də məktəb vaxtı olub, 7-ci sinifdə olanda olmuşdu. Yəni ki, bir dənə sinifdə təzə qız gəlmişdi. Heç elə məktəb, yəni ki, uşaq vaxtları da. Amma heç bilmirəm, sinif yoldaşım idi, təzə gəlmişdi bizim sinifə. Heç qızım mənə qarşı bilmirəm hansı hissləri var idi, nəyi vardı, amma mən özümə asılıydım. Mən o qızı elə bir ki, məktəbin o başına görəndə qaçıb 200 metr aralıdan gəzirdim ki, o qız birdən məni görür. Halbuki heç qız məni bilmirdi, oradan mən keçirəm, mən varam orada, mən bu məktəbdə oxuyuram. Mən bir dənə əsl sevgi mənim yəni ki, anama olan sevgidir, mən yəni ki, bununla bağlıyım. Yəni ki, əsl sevgi insan, övladla ana arasında olan sevgidir. Sevgi xəstəsi eləm, sevim də elə ağlım çıxsın başından, o qıza görə dəli olun, yəni ki, elə şeydə deyiləm, elə xarakterim yoxdur. Mənim üçün ən əsası hörmətdir. Ağlınla mı hisslərinlə mi hərəkət edən bilirsən? Məncə ağıllı insan həmişə ağlınla hərəkət etməlidir, çünki hisslər həmişə insanı allada bilər. Qısqanılmayı sevirsən?
bu yaşdan sonra da mənim kimi qısqanacağı evlənmişəm. Şükür Allah, hər şey qaydasındadır. Yəni qısqanlası da bir hərəkətim yoxdur ki, mənə qısqansınlar. Ən yaxşı pişirdiyim yemək kartof qızartmasıdır və ən xoşladığım yemək də deyək ki, kartof qızartmasıdır. Özün pişirmisən? O qədər pişirmir. Uşaq vaxtı evin ən balacası idim. Elə ən çox elə mənə pişirdilər ki, tabi dur kartofka pişir. Evdə xanıma kömək edirsə yemək pişirmək. Ya, şükür Allah, mənimki anam da var, yoldaşım da var. Mənimki ehtiyac yoxdur onlara kömək eləsin. Məsələn, 2-də qalxıb uşağa baxam. 100% əminəm ki, 100% eləyirəm. Çünki mən daha çox hiss eləyirəm ki, inşallah ki, mən daha çox ailə canlı bir insan olacam. Simic insansan? Ya, simic deyirəm. Çünki belə pis çıxmasın. Məni tanıyanlardan soruşsanız, indi özümü şey kimi demirəm, ətrafımdakı hər kəs, yəni ki, onu deyə bilər, çox şeyəm, elə dəhşət çox şeyəm. Yəni pul xərcləyirəm. İsraf eləməyi xoşlamıram, amma ki, pul xərcləyirəm. Ən çox da ona görə daha çox evdən tənqid gəlir ki, çox şey edirsən. Bir şey aldığın zaman, məsələn, qiymətinə baxırsan, yoxsa baxırsan, bəyənirsən, heç qiymətə baxmadan alırsan? Bu təxmini girdiyim yerdə bilirəm ki, nəyin qiyməti nədir. Amma ümumiyyətlə, xoşum gəlirsə, müəyyən bir limit var da, o limiti keçməmək şərtindən xoşum gəlirsə, əlbəttə alıram. Daha böyük məbləqlərdən söhbət getmir. Ən bahalı aldığın şey nə olur? Valla bilmirəm, ən bahalı aldığım. Yəni, yəqincə kutqa olar da, kutqaya pul vermişəm. Ən bahalı aldığım olur. Ailəm vurduq bir-birinə yenə. Ruslan, çox təşəkkür edirəm sənə, səmimi söhbətinə görə. Çox sevindim. Heç bir şey gizli qalmadı. Açıq hər şey söhbət elədi. Gəldiyin üçün çox sağ ol. Sağ ol. Maraqlı söhbət üçün çox sağ ol. Bugün də bir futbolcumuzu da tanımağa çalışdıq. İnsan olaraq çox sevdim. Əminəm bu müsahibədən sonra siz də sevəcəksiniz.